Şəhid övladları, eləcə də az təminatlı, hər iki valideynini itirmiş, valideyn himayəsindən məhrum olmuş uşaqların Naxçıvan şəhərinə ekskursiyaları davam etdirilir. Ekskursiya Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən tətil günlərində uşaqların asitə vaxtlarının səmərəli keçirilməsi məqsədi ilə təşkil edilib. Ekskursiyada iştirak edən 23 uşaq əvvəlcə Heydər Əliyev muzeyində olublar. Məlumat verilib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 16 fevral 1999-cu il tarixli sərəncamı ilə yaradılan muzeydə ümumili liderin həyat və fəaliyyətinə aid çoxlu sayda eksponat sərgilənir. Nümayiş etdirilən hər bir eksponat dahi şəxsiyyətin dövlət və siyasi fəaliyyətinin, Azərbaycançılıq ideologiyasının öyrənilməsində, onun mənalı həyatı, zəngin və çoxşaxəli fəaliyyətinin, dəyərli irsinin gənc nəslə çatdırılmasında böyük rol oynayır. Uşaqların sonrakı ünvanı xalqımızın döyüş ruhunu, qələbə əzmini nümayiş etdirən döyüş şöhrəti muzeyi olub. Burada sərgilənən müxtəlif döyüş texnikaları uşaqların marağına səbəb olub. Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin nəbatat bağı ilə tanış olduqdan sonra uşaqlar xatirə muzeyində olublar. Qonaqlara muzeyin yaradılması və fəaliyyəti barədə məlumat verilib. Bildirilib ki, 1997-ci ildə 500 eksponatla fəaliyyətə başlayan muzeyin fondunda 2000-ə yaxın eksponat mühafizə edilir. Ötən əsrin əvvəllərindən başlayaraq təcavüzkər erməni daşnaqlarının azərbaycanlılara qarşı müxtəlif illərdə törətdikləri dəhşətli cinayətlərin izləri bu eksponatlarda öz təsdiqini tapır. Burada xalqımıza qarşı törədilən soyqırımlara aid sənədlər toplusu, Ulu Öndərin soyqırımla bağlı tarixi sərəncamları, vətənimizi azadlığı və suverenliyi uğrunda canını fəda etmiş Muxtar Respublika şəhidlərinin fotoşəkilləri, şəxsi əşyaları və tərcüməyi halları ilə bağlı eksponatlar nümayiş etdirilir. Muzeydə eksponatların xalqımızın soyqırımı tarixi üzrə dövrləşdirilərək yerləşdirilməsi, bura gələnlərin, xüsusilə gənc nəslin qəhrəmanlıq tariximiz haqqında ətraflı məlumat almasına imkan verir. Daha sonra uşaqlar torpaqlarımızın toxunulmazlığı, ərazi bütövlüyümüz, azadlığımız uğrunda canlarından keçən vətən oğullarının əziz xatirəsinin əbədiləşdirildiyi Şəhidlər xiyabanını ziyarət ediblər. Sonda uşaqlar üçün Naxçıvan Dövlət Film Fondunda film nümayiş etdirilib. Buyurma, getirin, al gel. Sen güclü topuza, ben direk. Babamı benden alabilmezsen. Mədinə Rəhimli, Şövkət Kərimli, Emin Babayev, Xəbərlər.